Salam kızlar, kofemi içirdim ve biraz da buralara bakırdım. Dedim yeni bir vloga başlamağın tam zamanıdır. Gün orta olsa da yine de dedim ki bir vloga başlayayım. Vlogumuz bu formadadır, belədir, qəşəngdir, qarlıdır. Amma mən qarda çox çölə çıxa bilmirəm. Çünki dizimdə tez-tez çıxmalar olur və tək çıxmağa da qorxuram. Ona görə də ancaq belə çölə baxa bilirəm. Bu arada bu sarı hissə var ya, orada dərzi işləyir və onun bütün saatını, necə də işə gəlir, necə də işdən çıxır, hansı günlərdə işləyir, hansı günlərdə işləmir, onu artıq əzbərdən bilirəm. Çünki çox baxıram bu tərəfdən çölə və burada da bu hissədə də bilmirəm, ya məktəbdir ya da bağça var. Bu arada belə minnoş yeni oyuncaq toxumuşam, amma hələ videonu editləyib ata bilməmişəm. Məncə çox şirin alınıb bu. Evde biraz değişiklikler etmiştim. Dedim elim değmişken bu dolaba da bir el gezdirim. İçerisini boşalttım, sildim ve yeniden yığıştırdım. İstifadə etmədiyimiz geyimləri də bir çantanın içərisinə yığdım və yuxarıya yerləşdirdim. Burada əsasən az istifadə olunan və gec-gec istifadə olunan geyimlər yer alır. 2026 üçün özümə belə bir sadə dəftər hazırlamışam. Və içərisini də bu tipdə əl işi olan stikerlərlə bəzəmək istəyirəm. Və bayaqdan oturmuşam burada, bu tipdə stikerlər hazırlamışam. Deyirəm ki, niyə də sizə göstərməyim. İndi bacınız bunu sizə öyrədəcək. Adi A4 vərəqinin üzərinə istədiyimiz belə şəkili çəkirib, daha sonra kənar hissəsindən biraz 1 mm, 2 mm ağ məsafə buraxaraq kəsirik bunu. Daha sonra bunun ölçüsünə uyğun şəkildə skoçdan kəsirəm. Adi bildiyimiz evdə istifadə olunan qalın skoçdur. Bunun ölçüsünə uyğun, bu arada əlimə fikir verməyin, flomasterdən olub belə. Kəsdim və bura belə yapışdırdım. Və bunun kənar hissələrini səliqə ilə kəsib birbaşa ilə dəftərə də yapışdırmaq olar və yaxud da bunun arxa hissəsinə yağlı kağızı bu şəkildə yapışdırıb, bu formada kəsib və daha sonra da istifadə etmək olar. Mən bunları elə-belə sizə göstərmək üçün eləmişdim. Bunu da bu formada göstərim. Kənar hissələrini kəsirəm. Tam yapışdırmıram, bastırmıram ki, qopartmaq rahat olsun. Və belə. İstədiyim vaxtda buradan qopardıb istifadə edə bilərəm. Və yaxud da hazır şəkildə elə hazırlayıram. Birbaşa ora kənar hissələrini formaya uyğun olaraq skoçunu kəsirəm və birbaşa yapışdırıram. Ya da bu formada birbaşa elə dəftərin içərisinə yapışdıra bilərik. Yəni belə. Baxın, sizə kanalıma abunə olmaq üçün bir səbəb. Tez-tez belə life hacklar paylaşıram. Ona görə də kanalıma abunə olmağı unutmayın. Sizin üçün bir saniyəlik işdir, mənim üçünsə böyük bir şeydir həqiqətən. Kanalıma abunə olun. Burada aşağıdan yazılar çıxıb, ona görə də istəyirəm ki, bu formada eləyim. Adımı buraya yapışdırın və bunlar aşağıda qalsın. Və yapışdırdım, bitirdim. Məncə çox qəşəng oldu. Adi stikerdən də həqiqətən bilinmir. Məncə çox yaxşı ideyadır bu. İndi isə keçdim yeməyi hazırlamağa. Bunları doğradım, hazır saxladım. Doğrayıcıdan keçirəcəm. Eyni zamanda əti də doğrayıcıdan keçirəcəm. Bir də xəmiri artıq hazırlamışam. Gürzə eləyəcəm, amma içərisində əlavə kartof da olacaq. Tam olaraq onun adı nədir bilmirəm, amma bu tipdə eləyəndə dadlı olur. Əminəm ki, bozbaşdan başqa heç nə bişirə bilməyənlər gəlib deyəcəklər bu qədər kartoşka olar. Amma üçü də demək olar ki, eyni ölçüdədir. Həm də kartoşka çox olanda zaten içərisində müəyyən miqdarı əriyir deyə çox dadlı bir dad yaranır. İndi isə keçək bunu qarışdırmağa və daha sonra da hazırlayacağım. Biraz böyük ölçüdə eləmək istəyirəm. Xırda-xırda eləmək istəmirəm. Bu boyda falan eləmək istəyirəm. Onda daha dadlı olur.
Duz istiot, qara istiot da tökdüm, qırmızı istiot da tökdüm. Əlavə bu hissəyə yağ da tökdüm. İndi hamısını qarışdıracağım və keçirəm artıq bükməyə. Burada da qoymuşam Ruhiyə baxa-baxa özüm yemək bişirirəm. Bu arada Ruhi də yeni başlayıb təzə yemək videoları bişirir. Xoşuma gəlir, baxıram. Məncə elə qışın ki, xəmir yeməkləridir, amma təbii ki, balanslı yemək lazımdır ki, sonra kökəlib arıqlamaq çətin məsələ olur. Çaynikin boğaz hissəsində olan dəmirin altı o qədər ləkəli idi ki, ya dedim bunu atmalıyam, ya da açıb yumalıyam. Açıb yudum, təzə kimi göründü həqiqətən. İndi də yığıram bunu. Bu arada qazan qapağının o dib hissəsində bəzən ləkələr yığılır. Onu təmiz yumaq üçün, düzdür, məsələn, bıçaqla və s. təmizləmək mümkün olur. Amma mən lap təmiz yumaq üçün onu da açıram, qəşəng yuyuram və təzədən bağlayıb yığıram yerinə. Əslində bu tip kontentləri yaratmağa bir neçə il öncədən başlamaq istəyirdim, lakin ətrafımda olan insanlar həm səsimi, həm ləhcəmi müəyyən qədər lağa qoyurdular deyə bu məndə kompleks yaradırdı. Lakin sonradan düşündüm ki, bu hər bir insanda ola bilər. Necə ki, onların danışıqları mənə qəribə gəlirdisə, mənim də danışığım kiməsə qəribə gələ bilər. Universitetə yeni daxil olduğum zamanlarda qrup yoldaşlarıma da səsim qəribə gəlirdi və düşünürdülər ki, özümü şirin göstərmək üçün belə danışıram, amma sonradan gördülər ki, bu qızın danışığı elə belədir. Mənim minnoş qızlarım, bura qədər gəldinizsə, izlədinizsə sizə çox-çox təşəkkür edirəm. Bu arada kanala abunə olmağı və zil tuşunu açmağı unutmayın ki, yeni videolardan xəbəriniz olsun.